Ged işinlə məşğul ol. Sənin atan 1-ci Qarabağ müharibəsi şəhididir. Biz 2-ci Qarabağ müharibəsində şəhid olanların işinə baxırıq. Günümüzün acı reallığı. Şəhidləri kateqoriyalara bölən məmurlar. Unutmayın ki, şəhidin təzəsi köhnəsi olmur. Onlar vətən yolunda canlarından keçib, sizin heç vaxt ucala bilməyəcəyiniz məqama yüksəliblər. Keçək mətləbə. Belə bir şikayətlə kanalımıza müraciət edən Tərtərdə məskunlaşan Kəlbəcər qaçqını Aliyeva qənaət bildirir. Şəhid övladı və qazi anasının üsyanı məmurların öz başınalığınadır. Ana deyir ki, icra hakimiyyətində onun heç bir problemi həll olunmur. Ümid edirik ki, vətəndaşın problemi lazımi yerlərə çatdı və səlahiyyət nümayəndələri ən azından vəzifə səlahiyyətlərindən istifadə edib vətəndaşın problemini həll edəcəklər. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini şəhlandırmağa hazırıq. Mən Aliyev Qənəhət Əbdül qızı. Kəlbəcər rayonunun Ağdavan kəndindən qaşqın gəlmişəm. 28 ildir Tərtər rayonunun Seydimli kəndində məskunlaşmışıq. Çox sağ olsun prezidentimizi. Prezidentimiz tərəfindən bizə 2 otaqlı ev verilib. O evə mən gedib orada aboyları yiyib dolanası döyüləm ki, 30 ildir mənim özüm burada zulüm çəkib ev tikmişəm. Yoldaşım rəhmətliyə gedib, o tikib bir evi. Bizə qat çəkildi. Nə borcumuz yox, nə bir şeyimiz yox. Bizə dedilər, sizə 2 otaqlı ev verilib, oğlum qazidir deyin. Bizim ona görə qazı kəsdilər özümüzdə. Bax, indi mən kərmə yığıb ocaq qalıram, qazı saxlayıram. Özüm də şəhid qızıyam. Atam da şəhiddir, oğlum da ikinci qrup qazidir. İndi mənə bir dənə heç bir yerdən köməklik yoxdur. Dəfələrlə prezidentimizə, Mehriban xanıma, hamısına məktub yazmışam, hamısının cavabı gəlib. Hamısının cavabını Abbas götürüb, deyib sizə köməklik eləyəcəm. Heç bir yerdən bizə köməklik yoxdur. Abbas kimdir ki? Abbas Tərtər rayonunun icra hakiminin mavini. Bax, o dəfələrlə məni göndərib qaz idarəsinə, getmişəm, qapıda durmuşam, məni heç kim qəbul eləməyib, qayıdıb gəlmişəm. Neçə dəfələrlə, mən kərmə yığıb ocaq qalıram, mən hansı zamanada saxlayıram bu qaziyi? Mana deyirlər, sən oğlunu göndərməydin, biz göndərməmişik ya sənin oğlunu qazi olub. Mənim oğlumun rüyəndə dəmir, sol qol işləmir, sol qılçası işləmir. Qolun birində operasiya yazıqlar, birini də qumdan duza. Oğlunuzun adı nədir, qazi oğlunuzun? Əlzadə Samir. Hə, indi vəziyyəti yaxşı deyilsə olmasa? İndi vəziyyəti qolunun birini, heç bir yerdən ona köməklik yoxdur. Qolunun birini operasiya yazıblar, birini də qumdan duza yazıblar. İki qolunun ikisi də işləmir. Sağ olsun elə prezidentimizin. Aldığımız bir onun təqaitidir, bir də onun pensiyasıdır. Bax, mən gedim o iki otaqlı evdə, nə qayrı? Mən qapıda tüyox saxlayıram, cücə saxlayıram. Bizim qazımız nəyə görə kəsir? İndi istədiyiniz nədir bu? İndi istədiyim odur ki, mənim qazım təmir olunsun, bir də mənim oğlumun malicəsi olunsun. Heç mən o prezident göndərən, o Mehriban xanım göndərən, canları sağ olsun, göndərən yardım da mənim oğluma verilmir. Nə Kəlbəcər rayonu, nə Tərtər rayonu, heç ara mənim uşağıma baxmayın. Sağ olsun gənə prezidentimizi. İndi mənim istədiyim odur ki, mən kərmə yığıb bir dənə şil uşaq saxlayıram, qazi uşaq saxlayıram. Mənim qazım təmin olunsun. Bizə qaz vermişdilər, nəyə görə kəsiblər? Prezident tərəfindən sağ olsun, Allah köməyində dursun. Bizə 2 otaqlı ev verilir. Mən gedib orada bu...